Dəyərli dostum, dəyərli izləyicilərim, axşam bizim yaxın qardaşımız var, çağırıb ki, gəl mənim evim var, gəl bunu sat. Özü də harda? Xırdalanın girişi, Kristal Abşeron 2, sürət qatarının yanında 3 otaq, içi tam əşyalı. Yəni paltarını götür, köç yaşa vəziyyətdə təcili olaraq satılır. Qiymət də bax belə bir qiymətdir. Əla bir qiymətdir. Yeni ilin ilk evini çəkib sizə təqdim edirəm. Allahdan xeyirli və düşərli olsun. Evin əsas giriş hissəsi bura. Baxın, belə bir geniş giriş hissəsi var. Zəhmət olmasa fırlanaq. Göstər evin əsas giriş hissəsini. Kupçalıdır. Kristal Abşeronda orta mərtəbə, orta blokdur. Gəldim buradan hamamı, ayaqyolusu burada yerləşir. Hazır köç yaşa bir evdir, əziz izləyicilərim. Səni inandırım ki, yəni bugünkü gün bu qiymətə belə ev tapa bilməzsən. Burada evin mətbəxidir. Mətbəxdən balkona çıxmaq üçün yerdir. Sadəcə axşam deyə tam çəkib göstərə bilmirəm sizlərə. Geniş bir dənə mətbəx, görünən hər şey qalmaq şərti ilə soyuducu, paltar yuyan, mikronovka, nə bilim, qaz peçi, hər şey var da evin içərisində. Burada bir dənə yerləşir evin belə bir uşaq yataq otağı. İki otağın, qanuni iki otağın, üç otağa peredelka mənzil. Bir daha göstər. Peredelka bir mənzildir. Gördüyünüz kimi belə bir uşaq otağı var. Burada daxil olduq. Burada yerləşir evin deməli qonaq otağı. Burada da görünən əşyalar qalmaq şərti ilə satılır. Yəni kondisioneridir, televizoru, stolu, hər şey qalır. Bax görsən yolka. Özünün müstəqil pəncərəsi var burada. Burada da evin əsas yataq otağıdır. Gəl göstərək. Geniş bir dənə yataq otağı. Yataq otağında özünün müstəqil burada pəncərəsi var. Xanımlar və bəylər, satış qiyməti 126.500 manat. 126.500 manat əla qiymətdir. Sənəddə kupçadır. Qiymətdə yerində deməli danışmaq olacaq. Gələrsiz razılaşarıq. Sağ olun, gecəniz xeyrə qalsın.